Meyxanaçı Baveli Maştağalı keçirdiyi avtomobil qəzasından danışıb. Milli Az Yeni Sabah Aza istinadan xəbər verir ki, Azar proqramının qonağı olan söz ustadı Ağcabəddən gələndə qəza keçirdiyini açıqlayıb. Mən toylara tez-tez dəvət alan adamım. Pul xərcləməyi sevirəm. Bir günə 1000 manat qazanmışamsa, onun 500-ü evə gedib çatar ya çatmaz. Amma mən ağıllı başında adamım. Ağcabəddən gəlirdim, yatmışdım deyə qəza oldu. Həmin vaxt 2 gündür ki, yatmırdım, yuxusuz idim. Toya dəvət almışdım, sonra verilişə çıxdım. Axşam isə yenə toyda idim. Ağcabəddən qayıdırdım. Zabrata çatanda gördüm məni yuxu tutur. Tez pəncərələri açdım ki, hava dəysin. Oradan da Maştağaya cəmi 6-7 dəqiqəlik yol idi. Yuxu tutub maşını körpüdən aşağı aşırmışam. Tez əlimi bədənimi vurdum ki, görüm ölmüşəm. Sonra gördüm sağım, telefonumu götürüb zəng etdim. Sonra həmin maşını satdım, yenisini aldım. Onu da kreditdən götürmüşəm, indi kredit ödəyirəm.